Mən nəyə əsəb oluram? Düşürlər bir xarici ölkəyə, başlayırlar milləti, indi bəzən dövləti və s. pisləməyə. Qardaş, düşür İslandiyaya, deyir ki, burada yol polisi yoxdur. Olmayacaq da yol polisi. 330 minlik əhalisi olan ölkədir. Ada şəklində. Gəncəllərin sayı İslandiya millətinin sayından çoxdur. Təsəvvür edirsiniz. Gəti gəncəllərə bu boyda ada ver. Dağılsınlar qəsəbələrə misal üçün və s. inzibati bölgülərə. Onlar da deyəcəklər ki, qardaş, bizə yol polisi ehtiyac yoxdur. Uçsuz bucaqsız yollardır, əhali də az. Və yaxud da başqa göstəricilərdə müqayisə edirlər. İsland millətinin nəhəng hissəsi balıqçılıqla, heyvandarlıqla məşğuldur. Get rayonuna kəndə və yaxud da Kürün rayonuna balıqçılıqla, heyvandarçılıqla məşğul olur. Söhbət təkcə monopoliyadan getmir. Söhbət təkcə buna maneələrin olmasından getmir. Məşğul olmaq istəyən insanların da sayı olduqca azdır. Yəni, o tənbəllik yaranır. Hər şeydən şikayət yaranır. İslandiya millətinin tarixini oxuyursan, biz öz tariximizi unutmamalıyıq nə baxımından? Bizim başımıza tarix boyu müsibətlər gətirdi. Tarix boyu. Ruslar, Farslar, Türklər, Ərəblər, Manqollar tariximizdə 10, 20, 30 il durğunluq dövrü, yəni sakitlik dövrü, stabillik dövrü, müharibə olmayan dövr olmayıbdır. Hətta indi hamımızın payına belə düşdü, yəni canlı şahidi iştirakçısı olduq. 30 ildə 3-4 müharibə yaşadı bir-birdən. Biz bütün bunların hamısını nəzərə almalıyıq. İslandiya millətinin tarixdə 2 dənə hadisəsi var. Təsəvvür edin. 13-cü əsrdə Norveçlilər gəlir, elə bir deyir ki, bizim hakimiyyətimiz altında olacaqsınız. Bunlar da deyirlər, yaxşı, okey. Əvəzində Norveç bunlara gəmilərlə taxıllar hədiyə edir. Belə işğalmı olar? Heç kim qırılmır, heç kim kütləvi ölümdən keçmir. Sənə hələ əvəzində nəsə hədiyə edirlər. Bu da adı oldu işğal. Daha sonra 16-cı əsrə Danimarkanın asılılığında olurlar, səhv etmirəmsə. Orada biraz kiçik üsyan qalxır İslandiya daxilində. Danimarka bir dənə gəmi heyəti göndərir. Cəmaatın əlindən 3-5 nəfərin əlində silah olur, onu da əllərindən alır ki, bundan sonra silahsız olacaqsın. Aha, bu da işğal. Belə işğal nə olar? Bu millət 1-ci Dünya Müharibəsində iştirak etməyib. Təsəvvür edirsiniz, 2-ci Dünya Müharibəsində müttəfiq ölkələr sadəcə olaraq, yəni dırnaq arası buranı işğal ediblər. İslandlar tarix boyu şəhid verib, milli qəhrəman, bir millətin heç milli qəhrəmanı yoxdur, bunların milli qəhrəmanı deyilən bir şey yoxdur. Ay qardaşlar, biz Azərbaycanlılar tarix boyu sağ qalmaq uğrunda mübarizə aparmışıq. Mən əvvəllər özüm də çox acığım gəlirdi öz millətimə ki, daha yaxşı ola bilərik, daha gözəl ola bilərik və s. Yenə də o maarifləndirməmi davam etdirəcəm. Amma nəzərə almaq lazımdır ki, Azərbaycan milləti tarix boyu sağ qalmaqla mübarizə aparıb. Yəni, vəzifə sağ qala bilməkdir. Burada yaşamağa nə var ki? Ağzımızdan bal töküləcək. Hə, dağlar, meşələr, uçsuz bucaqsız, okean bir tərəfdən, qeyzerlər, şəlalələr, düşmənlər gəlib heç bura çıxa bilməyiblər. Bir tərəfi okeandır, bir tərəfi də əl çatmaz dağlardır. Xarici millətlər, yəni keçmişdə tarix o gəlib heç bura çıxmıyorlar. Buradan nə götürəcəklər? Ona görə də tutub kimisə bizlə müqayisə edəndə gərək onların tarixi ilə öz tariximizi müqayisə edək. Başa düşək ki, həmin millətlər nədən keçir? Bizim millət nədən keçir? Bir çox millətlərin tarixində dahi şəxsiyyətlər daha çox olur. Milləti oyadar. Bizdə tarixi şəxsiyyətlərimizin hamısını millətin özü məhv etməklə məşğul olur. Yəni o mentalitet sırf nə mənada deyirəm? O mentalitetin bəzi xüsusiyyətləri var ki, o bizi qabağa getməyə qoymayıbdır. Biz bizi qabağa getməyən xüsusiyyətləri aradan götürməliyik. Ailə dəyərlərimizdən imtina etməli deyildik. Ana ataya hörmətdən, böyüyə hörmətdən və yaxud da uşağa mərhəmət və sevgidən biz bunlardan imtina etməli deyildik. Biz çatışmayan cəhətləri dəyişməliyik. Onları dəyişib gözəlləşməliyik. Da gözəl xüsusiyyətlərimizi də itirəndən sonra biz nə oldu? Da heyvana bənzər bir məxluqlar olacaq. Da heç bir fərqimiz olmayacaq.